Brezilyalı helikopter pilotu Luana Torres güzelliği ile Instagram'da göz kamaştırır. Big Az'ın haberler.com'a istinaden verdiği habere göre 29 yaşlı Torres pilot olan kardeşinin peşesine uşaqlıqdan həsəd aparıb. Lakin çoxları bu sənətin qız üçün münasib olmadığını deyib və Luana İqtisadiyyat Universitetinə daxil olub. Lakin bir proqram çərçivəsində 2 aylık Avstraliyaya yollandıqdan sonra həyatı tamamilə dəyişib. 2014-cü ildə Braziliyaya qayıdan Luana dərhal məşqlərə başlayıb və helikopter pilotluğu üzrə diplom alıb. Daha sonra ABŞ-a yollanan gənc qız burada ikinci diplomunu əldə edib. 2016-cı ildə Luana ABŞ-dan Kanada'ya səyahət edib və burada daha bir diplom aldıqdan sonra özel şirketler üçün helikopter pilotu kimi işlemeye başlayıb. Bu yolda Luana'ya en çok destek veren kardeşi ve onun pilot olan hanımıdır. Kadınlardan pilot çıkmaz diyenlere eksini sübut etmeye çalışan Luana, hazırda dünyanı gezerek yeni yeni uğurlara imza atır. O en ateşli pilot ləqəbiyle tanınır. Instagram'da bu gözəlçəni 180 binden çok izleyicisi var.